Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər kəs salam verir. Gözəl dostlar, gözəl qardaşlar. Bu videoroliki indi bu günləri ona görə mən göndərmək istəyirəm ki, bizim kəndimizdə gedən yol işlərinə bağlı bir-iki müraciətim var. Sağ olsun cənab prezidentimiz. Ayın 18-dəki teleqramdan sonra yol işçiləri gəldi, başladılar asfalt vurmağa və uzun-uzadı danışmayacağım. Asfalt işləri gedir, amma o dərəcədə düzgün getmir. Buna da məhəl qoyan yoxdur, nə onlar tərəfdən, nə kənd camaat tərəfdən. Nəysə, hamı deyək ki, yaxşıdır, tək asfalt olsun. Olsun, mən heç nə demirəm. Amma qardaş, mənim bir müraciətim var, o Əvəz Qocayev. Cənab nazirimiz gəlmişdi, nazir müavinimiz gəlmişdi Tovuz rayonuna. Gördünüz mən həmin adamı. Mənə də salam göndərmişdi. Çox sağ olun. Salamınızı çatdırdılar. Əleyküm salam. Cənab Qocayev. Yəni bu yol işçilərini göndərmişsiniz qardaş. Biz xahiş edirik ki, bunlara bir qəşəng nəzarətçi də göndərərdiniz ki, yolu texnologiyasına uyğun necə lazımdır elə asfalt örtülü yol tökərlər. Bu bir. İkincisi də bizim yol davası döyməyin, yəni cənab prezidentimizin ayırdığı sərmayə ilə. Biz kimik ki, biz xalq adından, yəni mən bu müraciət edirəm. Bizə ayrılmış sərmayəni əvvəlcə dedilər ki, yoxdur, nə isə əldə, indi gəldiniz, başlayıb çəkirsiniz. Bizə lazım olan yollarla niyə məşğul olmuşsunuz? Vay cənab nazirimiz. Bizə lazım olan yol. Yəni adı çəkilən ünvanda Yoğunbulaq, Sahartala, Qoçdərə, nə bilim nə. Əsas bizim yolumuz Qoçdərədir, qardaş. Bizim birbaşa rayonla bağlı olan yolumuz Qoçdərədir. Qoçdərə işdən bilirsə, bu kəndin arasına asfaltı kimə tökürdünüz? Mən rayon mərkəzindən təcili tibbi yardım çağırıram, deyir yolumuz yoxdur, gələn bilirik. Öyrək qırlaq mı burada? Bir dənə yağın söndürən gəlmir, təcili tibbi yardım gəlmir. Nə qədər olar, bunu kimlərə deyək, kimə müraciət edək? Yoğunbulaq yolu var o, hansı ki adı ünvanlanan, deyilən yerlərdə Qoçdərə, Çobansınaq, Yoğunbulaq, Sahartala yolu. Bu Yoğunbulaq yolu niyə çıxardılıb aradan? Yoğunbulaqda cəmaət yaşamır. Yoğunbulaqda yaşayanlar Ermənistandan qaçıb gəlir. Yoxsa nə bilim Əfqanıstandan gəlirlər. Nə məsələdir? Bu Yoğunbulaq cəmaəti deyilmi? Bizim yolumuz niyə işləmir? Öz başınıza niyə hərəkət edirsiniz qardaş? Prezident sərəncam verir, cənab prezidentim. Mən prezidentin arxasında durmam. Prezident də mənim bizim arxamızda durub ki, bu yetimlərə yol işləm. Qoyun qəza vəziyyətdən qurtarsın. Qardaş, niyə yiyirsiniz bu sərmayəni? Cəmaatı niyə vadar edirsiniz? Hər şeyə əl ataq. Bəsdir də bu qədər olmaz qardaş. Qaralıya qaralıya biraz yol tökürlər. Palçığın üstünə asfalt tökürlər. İndi hə çıxıb getməyə hazırlaşırlar. Xeyir ola. Sən Qoçdərə yolun işləməmiş. Cənab prezidentin yəni bu prikazını sən yerinə yetirməmiş. Hara gedirsən? Azərbaycana çıxıb qaçacaqsan? İstəyirsiniz xalq ayağa qalsın. Cəmaatı qaldırırsınız eləmi prezidentin üstünə? Bəsdir, ayıb olsun sizə. Bəsdir. Mən üzümü tuturam cənab prezidentimə. Cənab prezident, xahiş edirəm, bu verdiğiniz sərəncama qarşı bir tədbir görəsiniz. Ərizə göndərmişik 1800 sakin adından. Ərizənin cavabı gəlib ki, baxılmaq üçün rayona getdi, Tovuz rayon icra başçısına getdi. Qardaş, icra başçısı bu işə baxırdısa, biz niyə göndərirdik, bu teleqramı niyə vururduq? Deməli, baxmırlar. Nə icra başçısı baxmır, nə yerli hakimiyyətimiz, yerli icra nümayəndəmiz baxmır. Hamısı elə bil, nə deyirsən, hamısı hə, yaxşı olacaq. Nə vaxt olacaq? Nə vaxt olacaq? Xahiş edirəm cənab prezident sizdən. Əgər bu sözüm sizə çatsa, çox dərəcədə, artıq dərəcədə kənd camaatımız adından xahiş edirəm. Baxın, bu işə bir dənə nəzarətçi qoyun. Salih Məmmədov oradan dedi ki, hə, bu göndərdi Əvəz Qocayev, gəldi Əvəz Qocayev, Tovuz rayonunda bir neçə adamlarla görüşdü. Gəlib burada bir dənə mən bir həftədir bir proqraf tapamıram. Nəriman adlı bir proqraf tapamıram ki, ona bir sual verəm ki. Qardaş, nədir fikriniz? Məqsədiniz nədir? Bir nəzarət olsun. Bir də ki o ekranlardan həmişə deyirsiniz biz qürur duyuruq ki, bəli. Hər bir məmur xalqın xidmətçisidir. Çox sağ olun. Xalqa belə qayğı göstərdiyiniz üçün, Azərbaycanın belə inkişafı üçün. Amma biz sizə sözümüzü nə ilə çatdıraq? Oğulların, o quldurların, dediyiniz o quldurların o qədər əysi işləri var ki. Hansı ki məmur adını daşıyırlar, dövlət məmur adını daşıyırlar. O qədər əysi işləri var. Hansında çoxlarını, hamısına şamil eləmirəm. Çoxlarının əysi işlərini bilirik. Bunu sizə çatdırmaq üçün xahiş edirəm cənab prezidentimiz. Bir dənə ünvan deyin. Ya xəbər portalı yaradın.
ya nəsə bir sayt yaradın ki, biz sizə bu din xalq sözünü çatdırsın. Əgər xalqın arxasında durursunuzsa, əgər istəyirsinizsə, xalq sizin arxanızda dursun. Mən çox dərəcədə xahiş edirəm. Çox sağ olun. Allah razı olsun hər birinizdə.